Real TV-nin yeni layihəsi Problem yaxın günlərdə efirdə olacaq. Vətəndaşların sosial problemlərinin həlli istiqamətində fəaliyyət göstərəcək layihənin rəhbəri və aparıcısı Şəbnəm Xeyrulla bildirdi ki, artıq qaynar xəttə gələn şikayətlərlə bağlı araşdırma aparılır. Biz istəyirik ki, tamaşaçılar problem baş verəndə ilk yadlarına düşən ünvanlardan biri də biz olaq. Bizim qaynar nömrəmiz aktiv olacaq günün 24 saatı. İndi sürət internet dövrüdür, yəni nəyisə gözləməyə vaxt itirmək lazım deyil. Hər hansı bir problem var, gözləmək vaxt itirməyə bərabərdirsə, o zaman hamımızın əlində telefon var. Telefonla çəkiliş edə bilərik. Onu çox yaxşı olar ki, telefonu üfüqi vəziyyətdə tutub canlandırsınlar baş verənləri, istəklərini, hansı problemin olduğunu və bizim qaynar nömrəmizin WhatsApp nömrəsindən göndərsinlər. Biz elə çağırışları da, elə problemləri də işıqlandırmağa hazırıq. Qeyd edək ki, layihənin qaynar xətti 24 saat fəaliyyət göstərir. Probleminizin işıqlandırılması üçün 055 510 0202 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.